açıq söhbətə başlayırıq. Qarşılayın, Sevinj Osmanqızı. Canınız xeyr, gələn Azərbaycanda növbəti prezident seçkiləri keçiləcək. Bu seçkilərdə müxalifətin güclü iştirakı olacaqmı? Müxalifət və onun vəziyyəti məsələsini biz bugün iki müxalifət lideri ilə müzakirə edəcəyik. Onların hər ikisini siz tanıyırsınız. Qarşılayın, Azərbaycan Demokratik Partiyasının sədri Sərdar Cəlaloğlu. İkinci qonağımız isə Ümid Partiyasının sədri İqbal Ağazadədir. Xoş gəlmişsiniz. Mən sizin ikinizi də salamlayıram. Mən belə başa düşürəm ki, əslində sizin partiyalarınız mövqe baxımından bir o qədər də bir-birindən uzaq deyil. Səhv edirəmsə, məni düzəldin. Tamamilə düz deyilsin. Biz Qarabağ blokunda bir yerdə əməkdaşlıq edirik Ümid Partiyasının. Sərdar Cəlaloğlu 1954-cü ildə anadan olub. 1977-ci ildə Azərbaycan Tibb Universitetini bitirib. İxtisasca məhkəmə tibb ekspertidir. Azərbaycan Demokrat Partiyasının sədridir. Yəni siz bir-birinizin əleyhinə qarşı-qarşıya oturmağa əleyhinə deyilsiniz ki? Yox, biz hətta təklif etdik Sərdar bəylə yerlərimizi dəyişək. Çünki arxa hissədə Azərbaycan Demokrat Partiyasının çox hörmətli, dəyərli üzvləri əyləşib. Mənim arxa hissəmdə isə Ümid Partiyasının. Biz hətta həmrəylik naminə istədik yerimizi də dəyişək. Sonra mikrofonla bağlı bir problem oldu deyə biz belə oturduq. İqbal Ağazadə 1968-ci ildə anadan olub. Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsini və Kiyev Dövlət Universitetinin Hüquq Fakültəsini bitirib. Azərbaycan Ümid Partiyasının sədri və Milli Məclisin deputatıdır. Hər iki auditoriyanın salamları, xoş gəlmişsiniz. Biz tez-tez hakimiyyət nümayəndələrinə bu fikir eşidirik ki, Azərbaycanda müxalifət yox dərəcəsindədir, çox zəifdir. Bu bizim günahımız deyil ki, müxalifət zəifdir. Sizin buna münasibətiniz necədir? Hakimiyyət güclüdür, yoxsa həqiqətən müxalifət zəifdir? Əvvəla deyim ki, müxalifət ümumiyyətlə hakimiyyətin alternatividir. Hər bir hakimiyyət də özünə layiq müxalifət formalaşdırır. Əgər doğrudan da Azərbaycanda müxalifət zəifdirsə, bu deməkdir ki, bunun alternativi olan hakimiyyət də zəifdir. Məsələn, dünyada ən güclü müxalifət haradadır? Amerikada. Dünyada ən güclü hakimiyyət haradadır? Amerikada. Dünyada ən güclü dövlət haradadır? Amerikada. Bu deməkdir ki, müxalifətin gücü, iqtidarın gücü, hər ikisinin gücü isə dövlətin gücü deməkdir. Əgər Azərbaycanda müxalifət zəifdirsə, bu deməkdir ki, hakimiyyət zəifdir və bu deməkdir ki, bütünlükdə Azərbaycan dövləti zəifdir və bunu əyani surətdə biz praktikadan görürük ki, dövlətimizin və xalqımızın qarşısında duran problemlər 20 ildə demək olar ki, həll olunmayıb. Nə Qarabağ problemi, nə iqtisadi problemlər, nə sosial problemlər. Bunun da başlıca səbəblərindən bizi ölkədə siyasi güclərin formalaşmamasıdır, siyasi inkişafın olmamasıdır. Hansı ki, biz bunu müxalifətin zəifliyi kimi görürük. Çox sağ olun, təşəkkür edirəm. İqbal müəllim, bu Sərdar müəllimin fikridir. Sizin fikriniz necədir? Hər halda Sərdar bəyin fikirlərini dəstəkləyirəm və əlavə olaraq demək istəyirəm ki, müxalifətin fərqli fikrin güclü olması demokratik cəmiyyətin əsas prinsiplərindən biridir. Əgər bugün fərqli fikir zəifdirsə və ya fərqli fikir zəif eşidilirsə, bu ölkəni idarə edənlərin, ölkəni yönəldənlərin səhvidir. Demək, fərqli fikrə dözümlülük və fərqli fikrin eşidilməsi məsələsində ciddi problemlər yaradırlar və o fərqli fikir sadəcə olaraq media vasitəsi ilə, o fərqli fikir kütləvi informasiya vasitələri ilə cəmiyyətə duyulmur və ya cəmiyyətin səsini eşitmək istəməyən çox böyük təbəqə var, hakimiyyət təbəqəsi. Amma müxalifətin zəifliyini bugün hər hansı bir şəkildə sözlə ölçmək mümkün deyil. Bunu yalnız seçkilərlə ölçmək mümkündür və ya qanunların, siyasi partiyalara aid və ya sərbəst toplaşma azadlığı haqqında qanunların təmini ilə ölçmək mümkündür və bu istiqamətdə hakimiyyətin yaratdığı problemlər nəticə etibari ilə əks fikir formalaşdırır. Müxalifət daha güclüdür deyə hakimiyyət məhz bu qanunların yerinə yetirilməsinə ciddi əngəl yaradır. Çox təşəkkür edirəm. Burada hakimiyyət nümayəndələri yoxdur. Onu deyəsə, mən özümü hakimiyyət yerinə qoymalıyam və sizə müxalifət fikirlər səsləndirə, apaniyyət eləmək məcburiyyətinə qalacaq. Amma sizin ikinizin də cavabından belə çıxdı ki, hakimiyyətdir zəif. Yəni, biz güclüyük, hər halda kifayət qədər güclüyük, yəni sizin gəldiyiniz nəticə qanaət bundan bərabərdir. Yəni, sabah İqbal Ağazadə və onun partiyası, Sərdar Cəlaloğlu və onun partiyası, əgər adamları onlara sizə dəstək kimi küçələrə çağırarsa, doğrudan da biz həmin o güclü müxalifəti görəcəyik mi?
Bu küçələrə çıxmaq məsələsində siz xalqın, narazı elektoratın gücündən danışa bilərsiniz, müxalifətin gücündən yox. Çünki müxalifət narazı elektoratın yalnız təşkilatlanmış hissəsidir. Küçələrə isə narazı elektorat çıxmalıdır. Bu xalqın siyasi vəziyyəti ilə bağlıdır. Əgər xalq qeyri-siyasi vəziyyətdirsə, buna apolitik vəziyyət deyirik, apolitik vəziyyətə düşübsə, təbii ki, küçələrə çıxmayacaq. Yəni, bunun müxalifətlə bir bağlılığı yoxdur. Bu iqtidarın xalq üzərində represiyası, baskısı ilə bağlıdır ki, xalq öz hüquqlarından imtina edir. İkinci bir məsələ, bu elmi şəkildə sübut edilmiş bir faktdir ki, xalqlar sosial-iqtisadi hüquqlarını müdafiə eləmək istəyərkən siyasi hüquqlarının güzəşdə gedilir. Çünki, məsələn, bugün bir müəllim, məktəbdə müəllimdir, özünün bir siyasi hüququnu müdafiə eləyərkən işdən məhrum olacaq deyən, o məcburdur ki, işi itirməmək naminə siyasi hüquqlarından imtina eləsin, getsin seçkiləri saxtalaşdırsın, hökumətin tapşırığına uyğun tutaq ki, tamamilə müxalifətin əleyhinə lazım gəlsin, məktəbində təbliğat aparsın və ya da hakimiyyətin təşkilatı tədbirlərdə iştirak edin. Çünki həmin sosial-iqtisadi hüquqların itirilməsi təhlükəsi altında bu vətəndaş könüllü olaraq siyasi hüquqlarından imtina edir. Bugün Azərbaycandakı reallıq budur. Yəni, sizin dediyiniz odur ki, sizi dəstəkləyənlər var, sadəcə olaraq şeyə çıxmayacaqlar. Mən deyirəm ki, Azərbaycanda narazi elektorat əhalinin 80-90%-dən artıqdır. Amma müxalifətin çağırışına gələn insanlar 2-3%-dir. Səbəbini izah edirəm ki, narazi elektorat ona görə müxalif elektorata çevrilmir ki, məcbur etməklə sosial-iqtisadi hüquqları naminə siyasi hüquqlarından imtina edirlər. Çox sağ olun, mən təşəkkür edirəm. Hər iki tərəf. İqbal mənim, bu Sərdar müəllimin cavabı idi. Mən qısa cavabları xoşlayıram. Hə, yox, əvvəlki sualıma qayıtsam. Siz çağırsaz, çoxmu adam gələcək? Ləzgi fağır deyil, yeri darısı qaldı. Belə bir atalar misalı var. Əgər Azərbaycanda qanunları işlək vəziyyətə gətirib, təmin etsələr o qanunlarla siyasi partiyalar fəaliyyət göstərsin, 80% küçələrdə olacaq, bəli. Təşəkkür edəm. Azərbaycanda majoritar sistemdir. Azərbaycanda onsuz da səs verməyə gələndə də Sərdar Cəlaloğluya səs verməyə gəlirlər. İqbal Ağazadəyə səs verməyə gəlirlər, hələ də gəlməlidirlər. Sizin partiyalarınıza yox. Ehtiyac varmı partiyanın olmasına? Sevinç xanım, güclü olmasına? Siz əksinə baxın, çox ciddi bir məsələyə toxundunuz. Doğrudan da Azərbaycanda bugün partiyalara ehtiyac varmı? Ümumiyyətlə, Azərbaycanda partiyaların konstitusiya əsası varmı? Əgər biz Azərbaycan konstitusiyasına baxsaq, görək ki, o da bir dənə olsun, siyasi partiya sözü yoxdur. Ümumiyyətlə, partiya sözü yoxdur. Baxmayaraq ki, bütün demokratik və demokratiya keçid ölkələrinin hamısının konstitusiyasında siyasi partiya anlayışı var və konstitusiyon normalar var, siyasi partiyaların inkişafı ilə bağlı dövlətin öhdəlikləri və siyasi sistemin xarakteri ilə. Baxın, Rusiya baxmayaraq ki, Avropadan çox-çox geridə qalır və bizlə eyni stat xəttdən demokratiya keçid eləməzdir. Rusiya konstitusiyasında var ki, Rusiya çox partiyalı siyasi sistemə təminat verir. Azərbaycan konstitusiyasında ümumiyyətlə, partiya sözü yoxdur. Buradan qaynaqlanır Azərbaycanda müxalifətin zəifliyi. Əgər bir konstitusiyada ki, partiya sözü yoxdursa, o ölkədə hansı siyasi partiyadan söhbət getmir? Söhbət heç müxalifətdə getmir. Güvə siz elə deyirsiniz ki, yeni Azərbaycan partiyası doğrudan da güclü partiyadır. Bu bir sezarik partiyadır, təsafat üzərində qurulmuş partiyadır. Kimsə haradasa işləyirsə, məcburən partiya üzvü kimi yazılır və üzvülü haqqını verir. İqbal müəllim, var mı partiyaya ehtiyac? Əgər mən onsuz da nəticə etibarilə ya sizə, ya digər fərdə səs verməli olacaqsa? Ərəb ölkələrində çox tez-tez sual verirlər son dövrlərdə. Totalitar, avtoritar rejimləri yıxan xalqlar nədənsə daha totalitar və qapalı ideoloji cəmiyyətlərə seçim edirlər. Bunun səbəbi nədir? Bunun səbəbi bircə şeydir. Siyasi sistemin olmadığı və siyasi partiyaların, siyasi institutların xalqı, düşüncəni, fikri, seçicini idarə etmədiyi cəmiyyətlərdə bu tipli qapalı örgütlər və yaxud da təşkilatlanmış ayrı-ayrı qruplar hakimiyyətləri götürür. Siyasi partiyaların olmasının tək şərti odur ki, siyasi sistemi və bütövlükdə cəmiyyəti idarə edə bilsinlər, yönləndirə bilsinlər. Bunlar olmayacaqsa, bu siyasi sistemi olmayacaqsa, sizin seçiminiz də, adi seçicinin seçimi də sabah fərqli istiqamətlərdə olacaq və o cəmiyyət üçün çox böyük təhlükələrə gətirib çıxaracaq. Buna görə də mütləq siyasi partiyalar olmalıdır, siyasi institut kimi fəaliyyət göstərməsi üçün konstitusiyada da siyasi partiyalar haqqında qanunda da dəyişikliklər olmalıdır, proporsional seçki sistemi bərpa olunmalıdır, o majoritar
siyasi sistemi ilə yanaşı hakimiyyətin formalaşmasında siyasi partiyalar iştirak etməlidir ki, kollektiv məsuliyyətlər nəticə itibarı ölkənin idarə olunmasında, ölkənin fərqli bir demokratik yaşam tərzinə keçməsində qarant rolunu, təminatçı rolunu oynasın. Fərdlər təminatçı rolunu oynaya bilməz. Yalnız institutlar şəklində fəaliyyət göstərən siyasi partiyalar xalq qarşısında da, dövlət qarşısında da məsuliyyət və qarant rolunu oynaya bilərlər. Çox təşəkkür edirəm. Hər halda... Çox maraqlı bir... Siz bölüşürsünüzmü bu fikri ki? Çox maraqlı bir məsələyə toxunmuşsunuz. Mənim üçün çox bir ironik bəlkə də bir sualdır bu. Nəyə görə? İlk partiyalar 4000 il bundan qabaq yaranıb və müasir partiyalarında tarixi 250 ildən artıqdır. Və biz dünyada ölkələrə müqayisə eləsək inkişaf baxımından baxarıq ki, yalnız siyasi partiyalaşma mərhələsi keçmiş cəmiyyətlər inkişaf edir və bu dünyanın ən inkişaf etmiş qabaqçıq ölkələrdir, məhz çox partiyalı siyasi sistemlər arasında formalaşıb. O ölkələrdəki siyasi partiyalar yoxdur. Yaxın Şərq ölkələridir, Asiya ölkələri, Afrika ölkələri, Şimali Amerika ölkələri. Onlar bütün göstəricilərə görə dünyada ən geridə qalmış ölkələr və xalqlardır. İndi sualın cavabı buradan çıxır. Siyasi partiyaya ehtiyac varmı? Yoxdursa, Yaxın Şərq ölkələri kimi yaşayacaq. Siyasi partiyalar olacaqsa, Avropa ölkələri, Avropa xalqlarının yaşadığı səviyyədə yaşayacaq. Siyasi partiya xalqı daha nizamlı təşkilatlanmaya gətirib çıxaran bir institutdur. Amma bunu nə siz, nə biz həll etmirik. Bunu referendum həll edir. Referendumda siz də səs vermişsiniz. Mən eşitməmişim. Axırıcı, siz nə vaxt bunun əleyhinə çıxış etmişsiniz ki, Azərbaycanda elə isə proporsional sistemi bərpa etmək lazımdır. 2002-ci ildə 24 avqustda keçirilən referenduma qarşı olmuşuq. Azərbaycan Demokrat Partiyası da, Azərbaycan Ümid Partiyası da həmin referenduma qarşı olub və referendumda tələblərimizi irəli sürərkən proporsional seçki sisteminin, bilirsiniz ki, həmin dövrdə ləğv olunub, proporsional seçki sisteminin ləğv olunmasına qarşı olmuşuq. O cümlədən 2009-cu il referendumda, parlamentdəki çıxışımda da, o cümlədən bir blokda da birləşmişik o zaman Qarabağ və Respublika uğrunda hərəkatda. Orada da proporsional seçki sisteminin bərpa olunması və proporsional seçki sistemi vasitəsilə Milli Məclisin formalaşdırılması, hökumətin səlahiyyətlərinin məclis vasitəsilə formalaşdırılması, məclisin səlahiyyətlərinin artırılması ilə bağlı kifayət qədər təkliflərimiz olub. Çox təəssüflər olsun ki, o təkliflərimiz nə Milli Məclisdə, nə cəmiyyətdə səsləndirdiyimiz siyasi partiya kimi məclisə təqdim etdiyimiz və digər strukturlara təqdim etdiyimiz təkliflərimizin heç biri nəzərə alınmayıb. Və biz siyasi sistemin bir institut kimi formalaşmasını tələb edərkən, Sərdar bəyin qeyd etdiyi kimi, Azərbaycanı dəyərlər və demokratik ölkələr sırasına qatılmasını nəzərdə tuturuq. Və biz də istəyirik ki, hər kəs məsuliyyətini qrup olaraq dərk etsin və əhalini daha nizamlı şəkildə milli və dövlət maraqlarına bağlayaraq aparsın. Fərdi maraqlar, bayaq dediniz ki, onsuz da deputat Deputatlar fərdi qaydada seçilir. Sabah etnik-milli konflikt... Etnik-milli konflikt... Prezidentlər də qaydacaq, amma deputatlardan başlayayım da. Etnik-milli konfliktlərin olduğu bir dövrdə. Xatırlayırsınız, Ermənistan-Azərbaycan münaqişəsi başlayanda Dağlıq Qarabağdan olan deputatların mövqeyi. Sabah Rusiyanın və yaxud da bir başqa dövlətin tərkiyi ilə burada etnik-milli münaqişələr başlayanda hansı addımlar olacaq? Və yaxud da Əlikiram Hümbətov Talışmağan Respublikası başlayanda kimlər o yuxarı cərgədə yer almamışdı? Bütün bunlar hamısı faktlardır. Prezidentlərə gələndə isə, bəli, prezidentlər də cəmiyyətə qruplar və təşkilatlar şəkildə təqdim olunmalıdır ki, onların daha nizamlı və arxasında dayanıb həm də hesabat verə biləcəyi bir yer olsun. Çünki çıxıb da fərdi qaydada prezidentin vətəndaşla qarşısında hesabat verməsindən əvvəl həm də bir partiyadaşlarının, həm də onu hakimiyyətə təqdim etmiş, xalqa təqdim etmiş qrupun qarşısındakı hesabatı olduqca vacib. Çox sağ olun, İbabəli. Biz hal-hazırda Bu məsələyə ya biz nəzəri baxımdan yanaşa bilirik, istənilən məsələyə cavab verəcək, ya nəzəri, ya da əməli. Nəzəri baxımdan İqbal bəy izah elədi, əməli baxımdan bizlə eyni stat xəttindən çıxmış ölkələrin heç birində majoritar sistem yoxdur. Rusiyada başda olmağına bütün ölkələrdə proporsional sistemi ya tamiz proporsional sistemdir, ya qarışıq proporsional sistemdir, ya da Türkiyədə kimi daha mürəkkəb bir sistemdir. Yəni, bugün əgər biz görürsünüz ki, dünyanın inkişaf etmiş ölkələri, inkişaf etməkdə olan ölkələrin hamısında proporsional seçki sistemi tətbiq olunursa, Azərbaycanda bunun tətbiq olunmaması böyük bir qüsurdur. Niyə? Çünki proporsional seçki sistemi siyasi partiyaların inkişafının stimullarından biridir. Yəni, bu baxımdan Azərbaycanda müxalifət ona görə zəifdir ki, həm də Azərbaycanda proporsional seçki sistemi ləğv olunubdur. Diqqətlə baxın. Yəni, bu səbəbdə, nəticədə yoxsa səbəbdir? Yox, səbəblərdən biri proporsional sistemin ləğv olmasıdır ki, insanların partiyalara marağı azalıbdır. Bu bir. İkincisi,
Demokratiyanın özü baxımından iki cürə demokratiya var, vasitəli və vasitəsiz. Yəni, biri var ki, bir millət vəkili həqiqətən də Azərbaycanın bütün regionlarına səs toplayıb, bir də var hansısa məhdud bir qohum qardaşından, yaşadığı bir ərazidən, sizcə bu millət vəkili, bu millət vəkili adını daşımağa nə zaman haqlı ola bilər? Bütün regionlardan səs toplasa, ya bir yaşadığı ərazidən səs toplayıb? Təbii ki, bütün regionlardan. Yəni, proporsional seçki sistemində millət vəkilləri prezident kimi legitimliyə əldə edirlər. Və bu, onun millətin adından danışmağa daha çox haqq verir. Nəncə, öz ailəsindən, tayfasından səs toplamağına. Çox sağ ol, təşəkkür edəm. Biz kiçik fasiləyə ayrılırıq. Siyasi partiyaların vəziyyətini biz fasilədən sonra davam etdirəcəyik. Biz yenə birlikdəyik və mövzumuz Azərbaycanda müxalifət, müxalifətin vəziyyəti və bəziləri, ələxüsus da hakimiyyət dairələrində olanlar bu vəziyyəti böhran adlandırırlar, stagnasiya, durğunluq adlandırırlar. Deyirlər ki, o müxalifət çox zəifdir və bu bizim günahımız deyil ki, Azərbaycanda müxalifət yoxdur. Yəni, sadəcə olaraq bu artıq onların öhdəsinə buraxılacaq, onların günahıdır. Mən bilmək istəyirəm ki, siz özünüz, bayaq izah elədiniz ki, dövlət özü necə edirsə, müxalifətə də elədir. Amma mən müxalifətə baxıram, Sardar müəllim, siz 20 ilə yaxındır partiyadasız, partiya rəhbərliyindəsiz. Yox, deyilmi 20 il? Yəni, bu, nəyə görə siz bu xalqın yolunda əzab çəkmək müddətini çox hesab edirsiniz və deyirsiniz, gedin biraz istiradın, qoyun başqaları əzab çəksin. Əvvəla biz 20 il hakimiyyətdə olsaydıq, siz deyə bilərdiniz ki, ay hakimiyyətdəki, 30 ildə yapışmışsınız hakimiyyətdən, gedin də, bəs deyil. Bu müxalifətdə, üzrünüz deyirəm, mən müxalifətdə olub neynəmişim, 4 dəfə həbs olunmuşam, işkəncələrə məruz qalmışam, hər dəfə hüquqlarım pozulub, ailəm, yaxınlarım məhrumiyyətlə, partiyadaşlarım, əqidədaşlarım məhrumiyyətlə duçar olub. Eyni də analoji olaraq, məsələn, misallar çəkim sizə, Mandel 40 il həbsxanada yatıb. Onda gelib onu demək lazım, bəs də 40 il çoxdur, az yatkindən, çıx ki, belə müxalifət verim olmaz. Gerdə qalmış cəmiyyətlərdə biz zorakı hərəkətdir. Xoşluğundan deyil. Sadəcə olaraq siz rəhbərlərə... Bizim cəmiyyət geridə qaldığına görə biz uzun müddət müxalifətdəyik. Siz sadəcə olaraq, böyle olan əlkə alsınlar, siz sadəcə bir az əvvəl, birinci hissədə mənə Avropanın adını çəkdiniz, ən çox müxalifətin güclü olduğu üzr istəyirəm, Amerikanın adını çəkdiniz və mənə bildirmə görə həmin bu ölkələrdə, əgər müxalifət seçkidə qalib gəlmirsə... Seçkidə Azərbaycanda seçki olmur. Bax, məsələnin mahiyyəti bundadır. Məsələnin mahiyyəti bundadır ki, demokratik seçkidə, demokratik şərait yaradılmış ölkədə, demokratik prinsiplərlə idarə olunan ölkədə və dəyərlər, qanunlar işləyən ölkədə, hüquq sistemi, hakimiyyət orqanları bölənəndə bütün vasitələrini, icra ayrı fəaliyyət, qanunverici ayrı, məhkəmə ayrı fəaliyyət göstərəndə və cəmiyyət normal bir inkişaf mərhələsi keçəndə bir partiya təbii ki, bütün bu şərtlərin hamısından yararlanmayaraq partiyasını hakimiyyətə daşıya bilmirsə, istifa verib çıxıb gedir. Çox normal şəkildə. Siz əbəsək bunların heç birisi baş verməyib və ona görə də... Əlbəttə baş verməyib. Ona görə də lüzum görmürsünüz. Yox, lüzum görmürsünüz. Sizin, bax, indi bu dəqiqə, siz özü də yaxşı bilirsiniz ki, bizim uzun müddət müxalifətdə qalmağımız və bu məhrumiyyətlərə düşər olmağımız, yəni biz mazoxist deyirik ki, bu niyə görə qalmalıyıq, mən başa düşürəm. Yox, yox, siz... Kim prezident olmaq istəmək, kim millət vəkili, məsələn, mən iki dəvə seçkilərdə iştirak eləmişəm, ikisində də qalib gəlmişəm, ikisində də seçkilərin nəsələn saxtalaşdırıb, hər ikisi ilə bağlı Avropa Məhkəməsində müraciət eləmişəm, 2005-ci il parlament seçkilərin nəsələn bağlı Avropa Məhkəməsi mənim xeyrimə qərar çıxarıb, bu son seçkilərlə də bağlı eyni qərar çıxacaqdır. Sualı siz hakimiyyətə verin. Siz özünüz deyirdiniz ki, Azərbaycanda onsuz da siyasi partiyalar yoxdur, onsuz da fərdlər kimidir. Siz fərd kimi davam etdirə bilərsiniz. Sadəcə olaraq partiyanın simasını müdafiə etmək, partiyaya yeni nəfəs gətirmək var. Mən başa düşürəm Sevinj xanım. Vətəndaş cəmiyyətinin fəlsəfəsi nədən ibarətdir? Vətəndaş cəmiyyətinin, yəni həmkarların, qeyri-dövlət təşkilatının və siyasi partiyaların əhəmiyyəti nədən ibarət cəmiyyətdir? Bütün cəmiyyətlərdə dövlətlə vətəndaş təkbətək qalanda dövlət vətəndaşı istənilən kimi əzə bilər. Amma əgər vətəndaş dövlətin qarşısında tək qalmırsa, böyük bir qrup şəklində öz həmfikirləri ilə və ya da məsləhətdaşlarla birlikdə dövlətin qarşısında gəlirsə, onda dövlət əlində olan gücü ilə vətəndaşı əzə bilməz. Yəni, vətəndaş cəmiyyətinin bir dənə fəlsəfəsi bundan ibarətdir. Siyasi partiyalar siyasi mənafələri qorumaq üçün insanları bir yerə yığır. Həmkarlar təşkilatı, iqtisadi maraqları, sosial maraqları, müdafiəmizi insanları bir yerə yığır. Qeyri-dövlət təşkilatları isə, vətəndaş cəmiyyəti institutları isə ayrı-ayrı maraqları olan vətəndaşlar bir yerə yığır, dövlətin qarşısına daha böyük, yəni fərddən fərqlənən daha böyük güc çıxardı. Bugün Azərbaycanda siyasi partiyanın olmaması ona gətirib çıxarır ki, qış bulvarında vətəndaşların əmlaklarını söktürlər,
demək olar ki, əmlak hüququlu, mülkiyyət hüququnu pozdular, vətəndaşlar narazı qaldı. Bayraq meydanında vətəndaşlar narazı qaldı. Sulu təpədə insanları evini, evinin əşyası içərisində traktorlar salıb sökürlər. Və insanlar dövlətin qarşısında o qədər gücsüzdürlər ki, hətta konstitusiyanın onlara verilmiş mülkiyyət hüquqlarını belə müdafiə edə bilmir. Çünki dövlətin qarşısında təkdir, onu müdafiə edən yoxdur. Amma partiyalar... Ona görə siz hesab edirsiniz ki, partiyana birgə qalmaq lazımdır. Çünki tək mübarizə aparmaq. Nəinki birgə qalmaq lazımdır. Azərbaycan cəmiyyəti bütünlükdə partiyalaşmayana qədər dövlət istənilən vətəndaşı istənilən yerdə əzəcək və istənilən hüququnu pozacaq. Çox sağ olun, sizin mövqeyiniz. Bunu biz demirik, partiyalar olmalıdır. Bunu Sərdar Cəlaloğlu da demir. Elmi şey. Bunu İqbal Agazadeh də demir. Bunu partiyalaşmış cəmiyyətlər və onların qazandığı uğurlar diktə edir. Dövlətin zor aparatı qarşısında, dövlətin tək başına idarə olunmasının qarşısını kəsmək üçün qrup maraqlarını və vətəndaşların bu qrup maraqları vasitəsilə dövlətin daha ciddi və vətəndaşın əleyhinə olan addımlar atmasının qarşısını kəsmək üçün uzun illər bir sistem halına gəlmiş bir şeydir. Bunu elm deyir, bunu praktika deyir, inkişaf etmiş dövlətlərin yaşam tərzi deyir. Yəni sizin kimi məsləkdaşlardan ibarət şəxsiyyətlərin qrupudur, elə deyilmi? Yəni sizi əvəz edəcək bir adam yoxdur mu bu partiyada ki, eyni sizin ki, fikirləri ifadə etsin. Siz deyirsiniz, liderlər niyə getmir? Liderlər niyə getmir? Gəlin, Sərdar bəy onun o hissəsini qeyd elədi. Liderlərin getməsi üçün birinci... Gəlin, özümüzdən danışaq. Özümüzdən. İqbal Agazadeh. İqbal Agazadeh siyasətdə Ümid Partiyasının sədri kimi 2002-ci ildəndir. 20 il deyil. Hələ 10 ildə deyilir. Mən partiya rəhbərliyindəyim. Birinci tərəfi. İkinci bir tərəfi. Axı Sərdar Cəlaloğlu bugün 20 il Demokrat Partiyasına rəhbərlik etmiş bir şəxs Azərbaycan demokratiyasına verdiyi, mən özümdən demirəm, mənim çünki hələ 10 illik deyirsiniz limitdir. Yəni siz 10 ildən sonra öz-özü görürsünüz mü gedəcəksiniz? 10 ildən sonra mütləq gedəcəm, çünki hakimiyyətə gələcəm. İqbal, öz istəyirəm, Sevinj xanım. Sevinj xanım, mən sizə yenə də siz görünür bizi bura dəvət edəcəm, bizim heç tərcümə halımızı oxumamısınız da. Oxumuşam. Mən iki dəfə partiya sədirliyindən könüllü imtina eləmişəm. Bir dəfə İlyas İsmailov partiya sədirliyinə gəlib, mən olmuşam onun mavini. Bir dəfə Rəsul Quliyəcə, mən olmuşam mavini. Siz yəni məndən daha nə təklif edirsiniz ki? İki dəfə imtina eləmişəm da. Siz deyirsiniz ki, mən elə dövrü olaraq imtina eləyim də partiya sədirliyindən başqaları olsun da, belə deyirsiniz. Yəni biz nümunəni çoxumuzdur. Mən bilirəm ki, Azərbaycanda partiyalar hansısa şəxsiyyətlərlə və fərdlərlə assosiasiya olunur. Bəyəm şəxsiyyətin rolunu tarixdə siz danırsınız. Amma deyirsən, biz axı standartlardan danışırıq, biz ya demokratiyadan danışırıq, insan haqlarından danışırıq. Yaxşı, gəlin görə bizim ən inkişaf etmiş ölkələri götürək, Amerikanı, Fransanı, Türkiyəni. Türkiyədə siyasi partiya liderləri neçə ildir partiyalar rəhbərliyi? Qalib gəlmirsən, əncə gedir. Ancaq demokratik şəraitdə, biz nə deyirik? Sizcə Dövlət Baxçalı nə vaxt qalib gəl prezident olub ki? Bu adamlar da demək olar ki, sən 40 yaşında prezidentliyə gəlməmsin, sənin ixtiyarın yoxdur prezidentliyə gəlməmsin. Bu nə demək azıdır? Yaşın, ümumiyyətlə, stajın bu məsələyə nə aidiyyəti var? Hər halda yaşın farqı var məncə. Heç bir farqı yoxdur. Yaşın nə farqı var? Məncə farqı var. Siz sadət olaraq, elə bir ki. Gəlin, maliyyədən danışaq. Partiya liderləri, dövlət sizə maliyyə vermir. Haradan gəlir sizin pulunuz? Ya bir şey ki vermirsiniz, haradan gəlməyə gəlirsiniz? Verdiyiniz şeyin hesabını sorun, vermədiyiniz şeyin hesabını neynirsiniz? Hər halda uğurluq etmirik, uğurluq etsək bu hakimiyyətlər hal tutar cinayət məzəlləsindəcə üzr istəyirəm. Bəlkə verdik, hər halda qanlı müzakirəyə çıxarılıb, elə deyilmə? Yox, çıxaranda baxacaq, verəndə də biz də hesabatımızı verəcəyik. Mənə bir şey sadəcə indiyə qədər, bu sual mətbuatda çox səslənib, bu ciddi hissəsinə keçək indi bu məsələnin doğrudan. Bir şey ki, vermirsiniz, bir şey ki, hökumət vermir. Ya iki dəqiqədən bir qalxır deyir, maliyyəni haradan arsız, sənə nə? Kimsən? Oğurluq etmişəmsə, mən oğurluq etmişəmsə, mən açıq cəmiyyətin tərəfindəyəm. Amma açıq cəmiyyət həm də insanların qanunla qadağan olunmamış fəaliyyətlərindən doğan bir şeyləri sənə təqdim etməyə borçlu deyil. Biz vergiyə... Bəs aşkarlıq olmamalı. Siz aşkarlıq var. Siz ianələr kimdən gəlir? Siz seçicilər bilməməlidir. Üzr istəyirəm bir dəqiqə, Sərdar bəy. Bir, vergi bəyannaməsi veririk hər kvartalda. Hər rübin sonunda. Ona dövlətə verirsiniz. Bəs sizin seçicilər, bəs sizin üzvləriniz, onlar bilirlərmi? İanələr kimdən gəlir? Üzvlərimiz yazıq.
İlərindəki yanələrimiz onların cibindən hansı formada bir tədbiri keçirmək üçün necə həyata keçirdilər, onlar üçün qapalı olan bir şey yoxdur ki, onlar bilsin. Onlar bizim hansı şəraitdə və necə işlədiyimizi çox gözəl bilir. Sevinç xanım, bu dövlət... Sir ancaq bizim üçündür, aydındır. Sevinç xanım, dövlət idarələrində, dövlət idarələrində işləyən insanların əməkli rəsmi şəkildə məlumdur və onların villaları da, evləri də, istirahətləri də, xaricdəki əmlaklarında siyahısı qəzetlərdə çıxır. Bu sualı veribsiz onlara ki, bu 1000 dollar maaş alırsınız, 200 maaş alırsınız. Bu villalar, 5-10 milyonluq villalar necə əmələ gəlib? Niyə siz bu partiyaları ictimai fəaliyyətlə məşğul olaraq? Bir şey də yox, ortada bir proses də yox. Biz hətta pulu oğurluq yolu əldə eləsək belə də, biz bunu cəmiyyətin özündən veririk, yəni cəmiyyəti təşkilatdırmaq üçün. O adamlar şəxsi ailələri üçün eləyir. Nəcə bu sualları onlara vermiş? Bu bir. İkincisi, Azərbaycanda istehlak zəmbili 350 dollardan yuxarıdır. Əməkli, orta əməkli 200 dollar. Siz sual verirsiniz ki, ay Azərbaycan xalqı, bu istehlak zəmbilindən aşağı əməkli alarlar. Necə 7-8 ailəni dolandırırsınız? Hər halda məni apanyan kimi görməyiz özünüzə. Siz dediniz ki, mən apanetli eləyəcəm, mən də sizə apanet kimi görürəm. Siz deyin ki, mən apanetli eləmirəm, belə suallar da verməyəm. Yəni, Sevinç xanım, burada məsələ belədir. Mən əksinə partilərin güclü olmaqla başa düşmək üçün bunu soruşuram ki, maliyyə məsələlərində belədir. Bugün kənardan siyasi partiyalar çox ciddi maliyyəsi olan, ciddi bir struktur kimi maliyyələşdirilən bir təşkilat olaraq görünə bilər. Amma bəlli edeyim ki, bunu açıq şəkildə Azərbaycanda siyasi partiyaların pulu, parası yoxdur. Vəziyyət bu sahədə çox kritikdir və dövlət bunu bilərəkdən yaradıb. 1992-ci ildə qəbul olunan siyasi partiyalar haqqında qanunla idarə olunur. Bilirsiniz, dəvəquşuya uçmaq gələndə uçmağı şərt kimi qoyanda ayaqların göstərir, qaçmağı göstərəndə qanadların. Azərbaycan hakimiyyəti gərəkiləndə Avropa qanunlarını gözümüzə soxur. Avropa Şurasının üzvü olan ölkələrdən biz Azərbaycandan başqa bütün dövlətlərin hamısında siyasi partiyalar maliyyələşir. Azərbaycanda bunu maliyyələşdirmirlər. Yəni, Azərbaycan hakimiyyəti siyasi partiyaların yükünün, çəkisinin aşağı olması naminə bütün bunların hamısını edir. Amma sizin partiyanız, əgər bu qanun qüvvəyə minərsə, hər halda dövlətdən maliyyələşməyə iddialı partiyalardan olur. Çünki partiyada sizin parlamentdə nümayəndəniz var. Yəni, elə isə vəziyyət sizin bir qədər tərəzi sizin xeyrinizədir, deyilmə? Bizim adımız da ümiddir. Biz sabahın hakimiyyətində də ümid edirik və inşallah onu da qazanacaq. Amma söhbət indiyə qədərkidən gedir. Sabah nə olacaq, hələ bilmirik. Olacaq, olmayacaq. Sabah olacağı təqdirdə. Əlbəttə, siyasi partiyalar instituttur və bu dövlətin tərkib hissəsi, dövlət bunu maliyyələşdirir. Siz də belə hesab edirsiniz. Bir mənalı. Sevinç xanım, siyasətçi yeganə peşədir ki, bunun nə bir institutda oxumaq olar, nə də bir hansısa bir məktəbdə, peşə məktəbində gedib bunu öyrənə biləcək. Ona görə də dövlətin siyasi kadrları yalnız hazırlanır siyasi partiyada. Əgər bir dövlət dövlətdirsə, özünün siyasi kadrlarının hazırlanmasında dövlət qayğısı göstərməlidir. O da nə deməkdir? Siyasi partiyaların normal fəaliyyət yaratmaq, siyasi partiyaları maliyyələşdirmək, siyasi partiyaların təhlükəsini təmin eləmək, lazım olan bina ilə vəsaitini təmin eləmək və oradan özünə kadrlar almaq. Bugün götürək, Azərbaycan iqtidarını götürək. Azərbaycan iqtidarında təmsil olunan adamla belə görsən, yeni Azərbaycan partiyanın kadrlarıdır da, düzdür. Belə çıxıq yeni Azərbaycan partiyası olmasaydı, bu kadrlar yetişməzdir. Eyni ilə müxalifət də kadr yetişdirir özünün gələcəkdə hakimiyyəti üçün. Yəni, bu baxımdan sivil, demokratik dövlətlərdə, respublika tipli dövlətlərdə, ailə və tayfa hakimiyyəti olmayan dövlətlərdə, ki, hansı ki ailə hakimiyyəti olan dövlətlərdə qohum-qardaşı qoyacaqsan, amma respublikada sən tanımadığın, bilmədiyin bir siyasətçi vəzifəyə gələcəksə, o siyasətçinin peşəkar kimi yetişməsi üçün onun yeganə yetişə biləcəyi siyasi partiyadır. Ona görə bütün dünyada dövlət siyasi partiyaları maliyyələşdirir. Öz kadrları naminə, kadr hazırlığı naminə. İndi bizdə var, məsələn, tamojnu və yaxud da vergi idarəsi, maliyyə idarəsi böyük vəsaitlər hesabında xaricdə tələbə oxudur. Bu dövlət təsəvvür eləm, özünün bir nazirliyi qədər yoxdur ki, özünün kadrları üçün lazım olan o şəraiti yarasın ki, kadrlar. Sərdar, siz görmüşsünüzmü siyasi partiya maliyyələşdirilməsi qanun layihəsini? Görmüşsünüzmü onu? Görmüşəm, hə. Sərdar, gəlin bu sualı mən sizə hər halda reklam fasiləsindən sonra verim. Kiçik bir fasilə yaralırıq. Biz yenə birlikdəyik. Sərdar, mən bilirəm ki, Azərbaycanda hər halda Avropa Şurasına təqdim olunan qanun layihəsini heç də bütün siyasi partiyaları görməmişdi. Hər halda mənim liderlərlə etdiyim söhbət bunu göstərdi. Həmin qanun layihəsindən biz əgər danışırıqsa, əgər siz madəm ki, görmüşsünüzsə həmin qanun layihəsini, siz onu obyektiv, ədalətli hesab edirsinizmə? Qətiyyə. Çünki əgər o qüvvəyə minərsə, sizin partiya dövlətdən heç nə almayacaq. Əvvəla biz
Qarabağ bloku şəklində seçkilərdə iştirak eləmişik. Bizim də namizədimiz var. Ona görə bu məsələnin biz aidiyyəti yox. Amma biz qanunu öz boyumuza... Siz bayraq dediniz ki, biz hər şeydə üçün mövqələrimiz... Biz qanunu öz boyumuza... Yox, qanunun, Sevinç xanım, əsas prinsipi ümumilikdir. Yəni, bunu biz öz boyumuza biçib, bu bizim xoşumuza gəlir deyən demək olmaz. Ola bilsin ki, bugün elə qanun verə bilərik ki, o Azərbaycan Demokrat Partiyasının maraqlarını tam uyğun gələr, amma başqa heç bir partiya maraqına uyğun gəlməz. Biz bu qanunu alqışlamamalıyıq. Qanun ən ümumi bir şəkildə verilməlidir və ən vacibi qanun perspektivə hesablanmalıdır ki, gələcəkdə bugün siyasi səhnədə olmayan partiyalar, siyasi səhnəyə gələndə onlar necə inkişaf eləməlidir, necə onlar stimullaşdırılmalıdır. Yoxsa bugün Yeni Azərbaycan Partiyası var, qanunu elə ölçüb biçiblər ki, bu qanuna baxanda görsən ki, bu Yeni Azərbaycan Partiyası haqqında qanundur, bu partiyalar haqqında qanun deyil. Bu yanlış bir məsələdir. Bu yanlış bir məsələdir. Məsələn, orada şərt qoyulub ki, seçkilərdə iştirakçıya görə. Birinci növbədə söhbət azad, konstitusiyada seçkilərin tərifi var. Azad, ədalətli, bərabər. Əgər ülkədə azad, bərabər, ədalətli seçkilər keçirilməyibsə, təbii ki, seçkilər əsasında partiyaların maliyyələşdirilməsi qeyri-hüquqi olacaq. Çünki o prosesin özü qeyri-hüquqidir. Hüquqda amma başqa indikator nə ola bilər ki? İndikator, onu əvvəlcədən fikirləşmək lazım. Seçkilər saxtalaşdırılanda fikirləşmək lazımdır ki, gələcəkdə bu cürə indikatorla axtarmağa lazım gələcək. İndikator nə ola bilər? Mən sizə deyim. Aha. Azərbaycanda hamının tanıdığı, hökumətin də tanıdığı, siyasi sistemdə kifayət qədər yeri olan, nüfuzu olan, beynəlxalq əlaqələri olan ən çoxu 5-6 partiya var. Birinci növbədə ümumi şəkildə bu cürə, yəni bu legitimliyə görə deyək də, belə tanınmağa görə... Amma hələ özünkisini sayacaq da 5-6 partiya. Hələ öz partiyasını sayacaq. Yox, belə hesab eləyək ki, bizdən soruşmasınlar. Gedib Amerikada dövlət departamentinə soruşsunlar, siz Azərbaycan hansı partiyalar tanıyırsınız? Onlar hansı siyahını versən, o siyahı ilə maliyyələr. Onu da biz Amerikadan soruşmalıyıq. Gedib da, hansı biz şərti desə, siz de argumentiniz var. Yeganə qalır Yeni Azərbaycan Partiyasının dediyi. Elə maliyyələrdə pulumuz Yeni Azərbaycan Partiyasının. Sevinç xanım, bir neçə hissəsinə mən istəyirəm toxunum bunun. Siz deyirsiniz, forma nədir? İlk dəfə tətbiq olunan qanun layihəsi kimi bərabər şəkildə kvotalar müəyyənləşdirilməli idi. İlk növbədə qeydiyyata alınmış bütün partiyalar ümumi maliyyənin bir hissəsini almalı idi. Bütün partiyalar. Qeydiyyata alır. Əgər dövlət qeydiyyatına alınır. Amma bu da partiya var ki, qeydiyyata alır, amma özü ticarətlə məşğuldur. O, baxın, ticarətlə məşğul olacaq. O, Ədliyyə Nazirin günahıdır. 20 əvvəl qeydiyyata, 18 əvvəl qeydiyyata. 55 partiya qeydiyyata alınır. Təkrar qeydiyyat təklif eləyirsiniz. Üzr istəyir. Təkrar qeydiyyat onsuz da var. Nizamnamə dəyişdirilir. 20 il bundan əvvəl həmin nizamnamə ilə fəaliyyət göstərirsə, bu qanuna ziddir. Siz təkrar qeydiyyatın keçirilməsinin tərəfdarsınız. Yox, üzr istəyirəm, hələ bir şey deyim. Bir etap, bir faiz onunla ödənilir. İkinci faiz parlament seçkilərində iştirak etmiş. Məsələn, siz deyirsiniz 55 partiya var. Azərbaycanda son parlament seçkilərində Səs Partiya kimi 17 partiya iştirak edir. Bəs limit, limiti aşmaq məsələsi? Limit, deyəcəm, mən onu deyirəm. İkinci faiz... İştirak etmə faizinə görə, 17 partiya iştirak edib, 17-sinə də faiz ayrılır. Tutaq ki, ümumi büdcənin 10 faizi müqdarında 17 partiya arasında bərabər bölünsün. Üçüncü etap, baraj müəyyən olunur. 2 faizliyimi, 3 faizliyimi, 1 faizliyimi, 1 faizlik barajı aşan partiyalara bir hissəsi. Sizcə 1 faiz çox aşağı deyil mi? Bəli. Baxın, əgər Avropa Məhkəməsindən, seçki haqqında, fərqli rəy alıb gələn, seçkinin nəticələr haqqında rəy alıb gələn namizət varsa, ki bu seçki saxtadır, demək o seçki ilə bağlı danışmağa dəyməz. Demək, bu dəyərlərə uyğun da bugün normalar müəyyənləşdirilməlidir. Keçid dövrü üçün və gələcək illər üçün bu presidentlərin yaşanmaması üçün Azərbaycan Konstitusiyası 95-ci ildə qəbul olanda da keçid müddəaları vardı. Siyasi partiyalar haqqında da keçid müddəaları qoymaq olar ki, bu növbəti mərhələdə yalnız bu şəkildə olacaq. Siyasi partiyalar da işini, problemini və fəaliyyətini buna uyğun qursun. Və sonuncu mərhələ parlamentdəki səsə görə olmalıdır. Bunlar başqa bir şeydir. Burada problem nədir? Yəni siz bilirsiniz ki, beynəlxalq təcrübə Azərbaycan təcrübə adaptasiya olmalıdır. Yox, Sevinç xanım, məsələn nədir? Azərbaycanda problem nədir? Azərbaycanda hakimiyyə düşünülmüş şəkildə çox partiyalılıq bataqlığı yaradıb ki, 55 partiya olsun və bunun içərində manipulyasiya eləmək olsun. Əksinə baxsan, Ədliyyə Nazirinin vəzifəsi nədir?
Ədliyyə Nazirliyi qeydiyyatdan keçdiyi nizamnamaya əsasən partiyaların fəaliyyətinə nəzarət eləməlidir. Məsələn, yazır ki, partiya 5 ildən bir qurultaya çağırmalıdır. Siz Azərbaycanda bu 55 partiyasının neçəsinin qurultaya haqqında xəbəriniz var? Siz özünüz birinci adam olmayacaqsınız mı? Deyəcəksiniz ki, bu özü qeyri-demokratikdir. Niyə görə Ədliyyə Nazirliyi nizamnamiyə əməl eləmək siyasi partiyaların mövcudluğun birinci tələbidir. Əgər bir partiya öz nizamnaməsini əməl eləmir, o siyasi partiya deyil axı. Ədliyyə Nazirliyinin vəzifəsi ona nəzarət eləmir. Və o 55 partiyanın nə sədri var, böyük əksəriyyətinin, nə nizamnamədən nəzərdə tutan strukturları var, nə də fəaliyyəti var, nə də cəmiyyətin həyatı ilə bağlı. Məsələn, Qarabağı versələr, bu partiyadan sədri yoxdur bu partiya. Bu baxımdan problemin kökü hakimiyyətdədir. Hakimiyyət özü düşünmüş şəkildə yalancı partiyalar qeydiyyatdan keçirdim. Lazım olanda əksinə, gücü olan, potensial olan partiyaların qeydiyyatını ləğv eləyir. Amma o adı olub özü olmayan partiyalar isə qeydiyyatda saxlayır. Çünki niyə? Adı olub özü olmayan partiyalar Azərbaycanda çoxlu partiyanın olduğunu nümayiş elədir. Real partiyalar ləğv eləməsə, rəqibləri sıradan çıxartmaq deməkdir. Bu bir manipulyasiyadır. Bəzi Azərbaycanda siyasi hərəkatlar, yaxud siyasi partiyalar ümumiyyətlə deyirlər ki, bizə heç bu pul lazım da deyil. Çünki bu ümumiyyətlə əlibaxımlığa gətirib çıxaracaq. Sizcə bu həmin rəyi daha da artırmış olmayacaq mı? Əlibaxımlıq. Heç kim şəxsi pulu verir. Xalqın puludur, büdcədən ayrılan puludur. Kimisə cibindən mi gəlir bu pul? Almaniyanın kansleri Kohl, kansleri olar üçün öz partiyasından qeyri-qanlı 1 milyon dollar İAN-a yönətmişdi. O hakimiyyətdən gedəndən sonra, məsələn, üstü açıldı. Almaniyanın tarixində bilirsiniz, Almaniyanın birləşməsində o adamın müstəsna rolu var. Bismarckdan sonra bəlkə də Almaniyanın ikinci şəxsiyyətidir. Onun üzərində cinayət qaldırdılar. Və ya da Erbakan özü cinayət qaldırdılar partiya maliyyə vəsaitini şeyləmək üçün. Yəni, bütün dünyada partiyaların maliyyə vəsaitinin xəstələnməsi üzərində çox ciddi dövlət nəzarəti lazımdır. Maliyyə strukturlarının, vergi idarənin çox ciddi nəzarəti lazımdır. Bu, başqa məsələ ki, dövlət pul vermir, məcbur edir ki, sən mənə gələn hesabat vergiyəm, sən necə nəfəs alırsan? Amma, baxın, sizin qarşınızda əyləşən İqbal müəllimin təmsil etdiyi partiyanın parlamentdə nümayəndəsi var. Bundan xəbər verir ki, bu partiya iştirak edib seçkilərdə və onun nümayəndəsinin səsi eşidilir. Mənim də Avropa Məhkəməsində əlimdə qərar var da, mən udmuşam. Biz seçkilərdə blok şəkildə iştirak edirik. Sizin partiyanız üzərində, yaxud sizin partiyayla müqayisədə bir üstünlüyü olmamalıdır mı? Əlbəttə üstünlüyü var. Millət vəkili kimi o maaş alır da. Millət vəkili kimi əmək haqqı alır. Partiyadan söhbət gedir. Axı, İqbal da bayaqdan deyirsiniz ki, İqbal bəy, siz partiyanın neyiniz? Fərq kimi iştirak edir. Fərq kimi o adam maaş alır da, deputat kimi. Söhbət partiyadan gedir. Partiya fərqlər deyil. Partiya qurumdur, strukturdur. Mücərrəd bir strukturdur, mücərrəd bir şəxsiyyətdir. Ayrı-ayrı adamlardan söhbət gedir ki, söhbət partiyanın fəaliyyətindən gedir. Partiyanın fəaliyyəti üzrə nədir? Bu qurultayların keçirilməli, konferansların keçirilməli, yerlərdə vətəndaşlarına görüşlərin təşkil edilməsidir və s. və s. Bu fəaliyyəti həyata keçirilməlidir. İqbal bəy millət vəkili kimi partiyanın adına fəaliyyət həyata keçirilir və dövlət onun fəaliyyətini maliyyələşdirir. Əgər İqbal bəy millət vəkili kimi həm də siyasi partiyanın sədri kimi fəaliyyət göstərsə, o fəaliyyətdən görə bəli maliyyələşməlidir. Amma parlament iştirakında ki, onun partiyasına üstünlük verilməlidir. Sizin bu münasibətdə seçkilərdə iştirak xassı məsələ deyil. Əvvəla biz Sərdar bəylə seçkilərdə eyni blokda iştirak etmişik. Qarabağ blokunun mən bugün parlamentdə Ümid Partiyasının nümayəndəsi kimi təkcə əyləşmirəm. Mən Qarabağ blokunun nümayəndəsi kimi əyləşirəm parlamentdə və mənim oradakı haqlarım elə həm də ADP-nin Azərbaycan Demokrat Partiyasının haqları. Siz hesab edirsiniz ki, özünüz qələbə qazanmısınız? Mütləq mənada. Elə isə siz Sərdar müəllim parlamentdə olmamasını necə qiymətləndirirsiniz? Qələbə qazanmadı. Ədalətsizlik və Qarabağ bloku olaraq seçkinin nəticələrinə qiymət vermişik. Mənim qələbəm və ya mənim qələbəmin tanınması, seçkinin demokratik keçirilməsi və yaxud Azərbaycanda seçkinin və yaxud parlamentin xalqın iradəsindən formalaşdırılması demək deyil. Amma gəlin indi baxaq. Yeni Azərbaycan Partiyası 115 namizədlə qatılmışdı son seçkilərə. Qarabağ bloku 101 nəfərlə qatılmışdı, AKCP müsavat bloku 97 nəfərlə qatılmışdı, 90 nəfərlə insan naminə bloku qatılmışdı və s. blokları mən qeyd elədim. Necə ola bilir ki, Yeni Azərbaycan Partiyasının 115 nəfərindən 115 nəfəri qeydiyyat alınır, Azərbaycan Xalq Cəbhəsi müsavat partiyasından 37 nəfər qeyd alınır, Qarabağ blokundan 30 nəfər qeyd alınır, İnsan naminə blokdan 8-10 nəfər qeyd alınır. Sizcə bu ədalətlidir mi? Gəlin onda buradan başlayalım. Axı siz mənə seçkidə iştirak üçün bərabər şərait yaratmadınız.
Siz mənim seçkidə iştirakıma bərabər şərait yaratmamısınız. Siz deyəndə siz nəticələrdən doğan fərqləri bugün öz üstünlüyünüz kimi təqdim edib də qanun yaza bilməz. Elə bilin ki, Azərbaycan iqtidar bu seçkilərdə doping qəbul edilmiş idmançı kimi qalib gəlib. Siz isə bunu qəbul edərlər, çempion kimi. Seçki saxtakarlı dopingdir da. Başqa bir şey deyil. Prezident seçkiləri gəlir. Gələn Azərbaycan növbəti prezident seçkiləri elə olacaq. Şəxsən mən bu seçkilərə hazırlığı adi bir vətəndaş kimi görmürəm. Məsələn, Fransa sinatında səs vermə, əvvəllər etiraz yükü siyasi partiyaların üzərinə düşürdü. Siyasi partiyalar alyans təşkil edirdi, blok kimi iştirak edirdi, çıxış edirdi, səsini ucaldırdı. Heç bir siyasi partiyanın, o cümlədən nə sizin partiyanız, nə də sizin partiyanız, nə də siz özünüz şəxsən əmin etirazlarda iştirak etmirsiniz. Hansı etirazlardır? Məsələn, Fransa sinatı. Bu yaxınlarda bayraq meydanında mülkiyyət hüququ pozulmuş vətəndaşların hüquqlarının müdafiəsi ilə bağlı gənclər təşkilatının nümayəndələrini göndərmişdik. Vətəndaşlarla söhbət aparsın və onların hüquqlarını biz müdafiə edək. Cəmisi orada iki nəfər razılıq vermişdi ki, mən hüquqlarımın müdafiəsində sizin dedikləriniz hərəkətləri eləyə bilərik. Əgər vətəndaş özü öz hüquqlarını müdafiə etmək istəmirsə və bizi onu təmsil eləməyimiz istəmirsə, biz zorla gedib vətəndaşa deyə bilmərik ki... Bunun da səbəbləri var, Sardar bəyəm dediyin bu başqa səbəbləri. Gedib deyə bilmək, yox, biz mütləq sənin gəl bunun müxalifət partiyaları səviyyəsində yendirmək Fransanın əlini oynamaq deməkdir. Çünki burada Azərbaycan dövləti mövqə ortalığa qoymalıdır. Bu sizin üçün, bu üzr istəyirəm, Fransa, əvvələ bilərsiniz ki, erməni genosidi deyilən hadisənin təşkilatçılarına biri Fransa özü olub. Birinci Dünya müharibəsində, Antantanın tərkibində Türkiyəni işğal edən Fransa erməniləri Türkiyəyə qarşı qaldırıb, Türk vətəndaşlarını. Və həmin hadisələr ona görə bugün Fransa canı dildən erməniləri müdafiə edib. Bu bir. İkincisi... Siz razısınızmı ki, bu məsələ həqiqətən də adamların narahat edən məsələdir? Yəni, o baxımdan heç olmaz. Bu vicdanı olan hər bir adamın narahat edəməlidir. Amma bu qədər ciddi məsələdir ki, bunu bəyək dediyiniz kimi zəif müxalifətin öhdəsində buraxmamalıdır. Güclü hakimiyyət buna müqamət göstərməlidir. Bilirsiniz, xalqı incidən, narahat edən bir məsələdir. Xalqı narahat edən bir məsələdir, anladım. Biz orada heç bir hakimiyyət nümayəndəsini görmürük. Siyasi müxalifəti də görmürük. Bəli, siyasi müxalifətin görünməmə səbəbləri var, çox konkret. Siyasi müxalifət adamlarını çıxardan kimi hakimiyyət, repressiya, aparatını işə salır, insanları həbs edir. Və hər aksiyadan sonra inzibati qaydada həbs olunanlardan tutmuş, uzun müddətə həbs olunana qədər kifayət qədər bizim içərimizdən adam çıxır. Və əgər bu məsələdə iqtidar milli problem hesab edirsə bunu, bu məsələdə hamı bir yerdə olmalıdır. Burada nə iqtidar, nə müxalifət. Əgər söhbət bir dövlətə münasibətdən gedirsə və bir dövlətin milli probleminə münasibətdə başqa bir dövlətin yanlışlığından söhbət gedirsə, burada hamımızın reaksiyamız eyni olmalıdır. Son dəqiqəmiz gedir. Ona görə də burada bölücülüyün tərəfdarı deyiləm. Burada hər kəs mövqü. Bizim səsimiz niyə eşidilmədi? Yanlış şeydir. Mən Fransa səfirliyinin qarşısında olmaya bilərəm. Çünki mən meydanda olanda da böyük əksəriyyət sual verilir onda. Demokratiya üçün niyə yox uydunuz orada? Falan üçün niyə yox uydunuz? Yəni, harada kimin harada olmasını hər kəs özü bəllidir. Amma bəyanatlarımızı da, mövqeyimizi də, müsahibəmizi də, yəqin Türkiyə kanallarına baxmışsınız ilə, bir neçə Türkiyə kanalında mövqeyimiz gedib bundan bağlı. Çox çox təşəkkür edəm. Mən çox təəssüflərim ki, bir söhbətinizin bizim maraqlı bir hissəsində sağollaşmalı. Lakin də oradan bizim efir vaxtımız başa çatır. Biz Azərbaycanda müxalifətin vəziyyəti müzakirə edirik və hesab edirəm ki, çox səmimi bir söhbətdə iki müxalifət liderləri. Təşəkkür edirəm. Gələn həftə, gələn günü yenə birlikdə olacaq. Sağ olun.